Ən yaxşı məncə inkişaf özünün inkişafıdır. Məsəl üçün bir gül əkmək istəyirik, gülü torpağa basdırırıq və çığı gedir. 1 ildən 2 ildən sonra gözləntimiz bu olur ki, o gül artıq böyüyüb. Bunun uğuru varsa bu hamımızın uğurudur. Eyni zamanda əgər hər hansı bir uğursuzluq varsa bu yenə də hamımızın uğursuzluğudur. Direktorlarla insan məsələləri yaxşı deyil. Orxan bəy, xoş gördük sizi. Xoş gördük. Necə hiss edirsiniz özünüzü? Əla. Təşəkkür edirəm. Əla. Bugün biz sizlə icma əsaslı məktəbəqədər təhsil barəsində hər tərəfli danışacağıq. Amma başlamazdan əvvəl sizi tanımayanlar üçün özünüzü zəhmət olmasa təqdim edin və icma əsaslı məktəbəqədər təhsillə nə əlaqəniz var? Bunu altını çizərək deyim. Təşəkkür edirəm dəvətiniz üçün. Çox sağ olun. Mən Orxan Cəfərov, bakalavr ingilis dili ixtisası, magistr təhsil idarə olunması ixtisası və 2021-ci ildən icma əsaslı məktəbəqədər təhsil layihəsində çalışıram. Mütəxəssis olaraq başlamışam və hal-hazırda icma layihəsinin rəhbəri olaraq çalışmaqdayam. İcma əsaslı məktəbəqədər təhsillə bağlı onu deyə bilərəm ki, icma əsaslı məktəbəqədər təhsil 2017-ci ildən artıq pilot layihə kimi Azərbaycanda tətbiq olunub, başlayıb tətbiq olunmağa və hal-hazırda da davam edir və icma əsaslı məktəbəqədər təhsilin əsas məqsədi olub ki, məktəbəqədər təhsilə əlçatanlığın artırılması, əhatə dairəsinin genişləndirilməsi və valideynlərin təhsil prosesində, xüsusən də erkən təhsildə aktiv iştirakını təmin etmək və bunun nəticəsi olaraq da ibtidai təhsilin keyfiyyətini artırmaq. Əla. Orxan bəy, icma əsaslı məktəbəqədər təhsil nə deməkdir ümumiyyətlə? Əvvəlcə bu anlayışı bizim üçün biraz açardınız. Təşəkkür edirəm suala görə. Ümumiyyətlə icma deyəndə hər hansı bir ərazidə, bir kənddə, qəsəbədə məskunlaşmış insanların birliyi nəzərdə tutulur ki, bu icmadır. İcma əsaslı məktəbəqədər təhsil dedikdə isə həmin o ərazidə yaşayan insanların bir dəstəyi, bir təşəbbüsü, bir birliyi ilə belə deyim, fəaliyyət göstərən bir icma mərkəzi. Belə deyim də bir məktəbəqədər təhsil mərkəzi nəzərdə tutulur. Aydındır. Hansı ki, biz icma əsaslı məktəbəqədərdə də əvvəldə qeyd etdiyim kimi, biz burada valideynlərin iştirakını əsas fokuslanırıq. Yəni bu o deməkdir ki, valideynlər həmin prosesin idarə olunmasında, nəzarətdə və s. proseslərdə aktiv iştirak edirlər. Valideynlərin bu prosesdə iştirakından əlavə icma əsaslı məktəbəqədər təhsili bağçadan nə fərqləndirir? Əla sualdır. Deməli, bildiyimiz kimi bağçalarda ümumiyyətlə adətən uşaqlar yarım gün və tam gün erkən təhsilə cəlb olunurlar. İcmanın yeganə, mən deyərdim ki, məktəbəqədər təhsil müəssisələrindən belə deyim də fərqi odur ki, məsəl üçün bağçalarda da eynilə uşaqlara gündə 3 dəfə hər biri 15, 20, 25 dəqiqə olmaqla məşğələlər keçirilir. Hansı ki, bu məşğələlər onların sosial-emosional, idraki, fiziki, bədii estetik bacarıqlarını inkişaf etdirməyə fokuslanır. Eyni qaydada bu icmada da. Sadəcə yeganə fərqimiz odur ki, bizdə yatmaq, qidalanma bu kimi belə deyək də ehtiyaclar qarşılanmır. Saatlar necə? Eyni saat aralığında uşaqlar eyni olur? demək olar ki, məsəl üçün deyək ki, bağçada gündə 3 məşğələ nəzərdə tutulursa, hər biri 15, 20 və ya 25 dəqiqə olmaqla, eyni icmada da 3 məşğələ əsasən 2 saat, 2 saat yarım davam edir bizim dərslərimiz. Həmin o dərs müddəti ərzində də uşaqlarda o qeyd etdiyimiz 4 inkişaf sahəsi üzrə hər biri 15, 20, 25 dəqiqə olmaqla fəaliyyətlər nəzərdə tutulur ki, hər bir fəaliyyətdə də uşağın hər fərqli inkişaf sahələrini belə deyək, inkişaf etdirməyə fokuslanırıq. Həm intellektual, həm emosional inkişafı bunlar nəzərdə tutulur. Düz başa düşdümsə, bağça ilə demək olar ki, kontent, yəni keçilənlər, uşaqlarda inkişaf etdiriləcək sahələr demək olar ki, eynidir. Bəli. Amma saatı deyəsən bir qədər azdır. Mən tam deməzdim, akademik belə deyək də, biz eyni bağçada tədris olunan o akademik saatları sadəcə belə deyək də, təşkil edirik, uşaqlara çatdırırıq. Sadəcə yeganə fərqimiz odur ki, bizdə yatmaqdır, qalmaq, yemək, qidalanma və s. xidmətlər yoxdur. Aydın. Orxan bəy, məktəbəqədər təhsil niyə ümumiyyətlə vacibdir? Bəzən düşünürlər ki, 6-7 yaşına qədər uşaqları təhsilə cəlb eləmək lazım deyil. Onların uşaqlığından, oynama saatlarından uğurlayırıq. Niyə vacibdir ümumiyyətlə məktəbəqədər təhsil, belə deyək?
Bu çox maraqlı və aktual sualdır. Ümumiyyətlə məktəbəqədər təhsil niyə vacibdir? Bir çox tədqiqatlar olunub, nəticələr paylaşılır ki, erkən yaşda uşaqlar, məsəl üçün deyək ki, bir uşağın beyni 5 yaşına qədər 80-85% formalaşır. Ondan sonra sosial-emosional bacarıqları əsasən 3 yaşından başlayır formalaşmağa. Digər fiziki bacarıqları olsun, məsəl üçün, bunlar əsasən erkən yaşdan başlayır. Mən bunu çox sadə dildə izah eləmək istəyirəm belə. Deyək ki, biz hər hansı bir canlı götürək. Bu ağac ola bilər, gül ola bilər və yaxud da hər hansı bir heyvan ola bilər və s. ola bilər. Biz belə deyək, məsəl üçün bir gül əkmək istəyirik, gülü torpağa bastırırıq və çıxırıq gedirik. 1 ildən 2 ildən sonra qayıdırıq ki, gözləntimiz bu olur ki, o gül artıq böyüyüb, çox qəşəng onun çiçəkləri var və s. və yaxud da ağac olsun, biz ağac əkirik və ona 1 il, 2 il qulluq eləmirik və 2 ildən sonra qayıtdıqdan sonra biz gözləyirik ki, onun çox böyük bir budaqları olacaq, meyvələr olacaq və s. Yəni eyni məktəbə qədər də insan da necə canlı varlıqdırsa, erkən yaşdan eyni necə ki bir digər canlılara qulluq eləyirik, qayğısını qaldırırsa, eyni qaydada insan da canlı varlıq olduğuna görə ona erkən yaşdan qayğı göstərilməlidir, diqqət göstərilməlidir, inkişafına dəstək olunmalıdır. Çünki bizdə cəmiyyətdə belə bir düşüncə var və yaxud da bunu deyə bilərik ki, belə bir adət formalaşıb ki, biz uşaqları müəyyən bir yaşdan sonra, məsəl üçün deyə bilərik ki, ibtidai sinifi bitirəndən sonra və yaxud da orta təhsilini bitirəndən sonra hər hansı özünün inkişaf proqramlarına cəlb edir və s. Amma bu çox yanlış və belə deyim də vaxtından sonra atılmış bir addımdır. Niyə? Çünki erkən yaşında uşaq necə ki inkişafı çox sürətlə gedir, hansı ki bu inkişaf onun həyatının digər dönəmlərində təkrarlanmır. Yeganə 0-6 yaş dönəmində ki, bu yaş dönəmində olan inkişaf sürəti insanın həyatı boyu heç bir yaş dönəmində yaşamır bu sürəti. Ona görə biz erkən yaşdan nə qədər onları çox inkişaf etdirməyə fokuslansaq, xüsusən də orada var idraki inkişafdır, yəni zehni, sosial-emosional bacarıqlardır. Xüsusən bu ikisi bir-birindən əlaqəlidir və digər fiziki inkişafdır, bədii estetik yaradıcı da deyirik bu inkişaf sahəsidir. Bu belə deyək də erkən yaşından bu sahələri inkişaf etmiş uşaqlar digər uşaqlarla nisbətdə daha uğurlu, həyatda daha uğurlu olurlar, daha inamlı addımlar atırlar. Ondan sonra şəxsi belə deyim də inkişaflarını digərlərindən daha sürətli həyata keçirirlər. Məsəl üçün, nümunə olaraq bir misalı verə bilərəm ki, məktəbəqədər yaşa cəlb olunan uşaqlarla olmayanları müqayisə ediblər ki, məktəbəqədər təhsilə cəlb olunan uşaqlar digər uşaqlardan gələcəkdə, məsəl üçün, deyək, yuxarı siniflərdə 1.8 sinif qabaqdadılar. Xüsusən də oxu və yazı olsun, riyazi bacarıqlar olsun, yəni bunlarda 1.8 sinif öndədirlər. Digər məktəbəqədər təhsilə cəlb olunmayan uşaqlardan. Sonra məktəbəqədər təhsilə cəlb olunmuş uşaqlarda özünə güvəndi, özünə inam digərlərindən, yəni erkən təhsilə cəlb olunmayanlardan daha yüksəkdir. Onlar azad həyata daha tez atılırlar, iş həyatında, şəxsi həyatda daha erkən uğur qazanırlar və s. Digər nümunə verə bilərəm. Məsəl üçün, erkən təhsil həm də nəyə kömək eləyir? Deyək ki, hər bir insanın daxilində bir bacarığı var, bir özünə məxsus bir istedadı var. Erkən təhsil kömək edir ki, məsəl üçün, uşaq onu erkən yaşlardan kəşf eləsin. Məsəl üçün, deyək ki, Orxan, özümü nümunə verirəm, Orxan yaxşı rəssam ola bilərdi, amma o məktəbəqədər təhsilə cəlb olunmayıb və yaxud da ümumiyyətlə maraqlanmayıb, bir sonraki yaş dövrəndə və yaxud da yuxarı siniflərdə bu fəaliyyətlə başlayıb. Orxan deyək ki, erkən təhsilə qoşulsaydı, 25 yaşında məşhur rəssam ola bilərdisə, erkən təhsilə qoşulmadığına görə 30 və ya 35 yaşında öz bacarıqlarını kəşf edib tam formalaşacaq. O özünə xas, belə deyim də, o istedadla və yaxud da bacarıqla. Yəni erkən təhsil buna da kömək edir. Aydındır. Orxan bəy, bizə zəhmət olmasa bu layihənin başlamasına lap əvvələ aparın və indiyə kimi olan ümumi mənzərə haqqında məlumat verin, zəhmət olmasa. Təşəkkür edirəm bir daha sualınıza görə. Deməli, icma əsaslı məktəbəqədər təhsil layihəsi 2017-ci ildən pilot layihə olaraq 10 rayonda 50 mərkəz olmaqla başlayıb. Layihənin yaranma məqsədi əsasən məktəbəqədər təhsil müəssisələrinin olmadığı və ya məktəbəqədər təhsil, yəni bağçaların olub da, lakin yer tutumu, yəni uşaq tutumu az olan rayonlarda, şəhərdən kənar ərazilərdə və ya ucqar kənd və qəsəbələrdə
3-4 yaşlı uşaqların erkən təhsilə əlçatanlığını, əhatəliyini artırmaq olur. İlkin başlarda 10 rayonda 50 mərkəzdə fəaliyyət göstərməyə başlayıb, amma əlavədə olaraq qeyd edim ki, layihənin ilkin olaraq başlayanda rəhbəri İlahi xanım Rəsulova olub. 5 il ərzində İlahi xanım Rəsulova layihə rəhbərlik eləyib və hal-hazırda belə deyək 2025-ci ilin birinci yarısına qədər layihə artıq 58 rayonda 1177 qrupdan ibarət olmaqla davam edir və 1046 müəllimimiz fəaliyyət göstərir ki, bunun da 60%-i ilk dəfədir iş həyatına qatılır. Yəni icma bunların əsas iş yeridir. Digərlərində əlavə və ya digər üçüncü dərəcəli iş hesab olunur. Biz hal-hazırda ilin birinci yarısının, yəni sonuna görə təxminən 19 minə yaxın, 19 mindən biraz çox uşağın icma ilə erkən təhsilə cəlb olunmasını dəstək olmuşuq. Növbəti ildə hədəfimiz bunu daha çox qaldırıb, belə deyim, daha çox dedikdə, yəni belə deyim, rəqəmlərlə ifadə eləsək bunu, 27 minə yaxın uşağın erkən təhsilə cəlb olunmasını hədəfləyirik. Bu artıq daha çox mərkəz deməkdir, daha çox uşaq deməkdir. Təqribən ölkədə fəaliyyət göstərən ümumi təhsil məktəblərinin 1/4-də deyərdim ki, icma əsaslı məktəbəqədər təhsil layihəsi fəaliyyət göstərir. Digər qürurverici bir məqamda qeyd etmək istəyirəm ki, icma əsaslı məktəbəqədər təhsil layihəsi Şuşa bizim işğaldan azad olmuş Şuşa rayonunda da fəaliyyət göstərməkdədir. Bir saylı tam orta məktəbdə iki qrupdan ibarət olmaqla növbəti ildə artıq digər işğaldan azad olunmuş bizim şəhər və rayonlarımızda da icma əsaslı məktəbəqədər təhsil mərkəzlərinin fəaliyyəti planlaşdırılır. Əla. Orxan bəy, bəs bu layihəyə müəllimlərin cəlb olması prosesi necə aparılır? Müəllimlər əvvəlcədən təlimlər yetişdirilir, yoxsa bizdə universitetlərdə ümumiyyətlə bu sahəyə hazırlayan ixtisaslar varmı? Bu proses haqqında bizə məlumat verərsiniz? Deməli, ümumiyyətlə indiyə qədər icma layihəsində müəllimlərin işə qəbulu prosesi müsabiqə, yəni işə qəbul müsabiqəsi formatında aparılır. İlkin olaraq bizim vakansiyalar müəyyən olunur, hansı ki, icma mərkəzinin açılmasına ehtiyac duyulan mərkəzlər, məktəblər, rayon və s. bunlar təyin olunur. Ondan sonra həmin o mərkəzlər üzrə vakansiyalar elan olunur, vakansiyalara müraciətlər qəbul olunur və o müraciətlər bir növ analiz olunur ki, hansı namizəd imtahanda iştirak eləyə bilər, uyğundur və s. Ümumiyyətlə, vakansiyalara müraciət olunan namizədlər də bəzən çox sual verirlər bundan bağlı ki, yəni siz hansı müəllimləri cəlb edirsiniz? Bildiyimiz kimi, yəni biz məktəbəqədər təhsil sahəsində olduğumuza görə və yaxud o sahənin məşğul olduğumuza görə daha çox bu sahədən olan mütəxəssislərə üstünlük veririk. Məktəbəqədər təhsili bitirmiş, ona yaxın və yaxud da ibtidai sinif üzrə ali təhsil almış və ya kollec təhsili almış namizədlərə üstünlük veririk. Əks təqdirdə, belə deyək, bildiyimiz kimi bizim ucqar rayonlarda, ərazilərdə bəzən ola bilir ki, belə deyək də, tam orta təhsil almış namizədləri də cəlb edə bilirik. İmtahan prosesi olur, imtahan prosesindən uğurla keçən namizədləri müsahibə mərhələsinə dəvət edirik. Müsahibədən keçən namizədlər də artıq icma müəllimi kimi seçilmiş olurlar. İlkin olaraq onlarda belə deyək, icma ilə bağlı, məktəbəqədərlə bağlı, valideyn əməkdaşlığı, uşaq psixologiyası bununla bağlı təlimlər keçirilir. Adətən ildə 2-3 dəfə təlimlər keçirilir. Bu təlimləri biz artıq belə deyim, bizim icmada uzun müddət çalışmış, müəyyən bir təcrübəsi olan təlimçi adlandırdığımız bizim tərbiyəçi müəllimlərimiz var. Hansı ki, onlar da icmanın daxilində müəyyən müddət, belə deyək də, 2-3 il fəaliyyət göstərdikdən sonra bizim təlimlərə əlavə təlimçi və ya mentorluq təlimlərində iştirak ediblər, oradan uğurla keçiblər. Hansı ki, biz onların artıq vasitəsindən, belə deyək də, rayonlarda həmin o müəllimlərə, yeni təyin olmuş müəllimlərə həm təlimlər inkişaf baxımından dəstək oluruq, həm də digər prosesləri icra edirik. Belə təsəvvür edə bilərik ki, biz artıq icmada 2017-18-ci ildən fəaliyyətə başlamış bir müəllim artıq uzun müddət icmada çalışır və o müəyyən bir təlimlər, müəyyən bir imtahanlar verərək gəlib mentor kimi seçilib. Bizim deyək ki, layihədə məsəl üçün mentor kimi çalışıb. Hal-hazırda bizim təlimçilərimiz var, hansı ki, bunlar da eyni
icmada çalışmış tərbiyəçi müəllimlərdir ki, onlar müəyyən bir imtahanlar, müsahibələr, proseslər var ki, bunlardan keçərək artıq özlərini təlimçi kimi formalaşdırıblar, inkişaf ediblər və həmin o yoldaşların köməyi ilə, dəstəyi ilə, iştirakı ilə biz rayonlarda artıq bizim müəllimlərimizə həm təlim, həm metodik, həm də digər sahələrdə dəstək olur. Artıq təcrübəni yaşamış müəllimlərin öz təcrübələrinin bölüşməsi mənə çox böyük və yaxşı bir təlimçilərin yetişməsi kimi gəlir. Məsəl üçün o müəllimlər artıq öz təcrübələrindən çıxış edərək bildiklərini bölüşürlər. Bu çox əla bir ideyadır. Belə bir xüsusi sualımız da var izləyicilərimizdən. Bəs bu layihədə iştirak edən müəllimlərin İKT bacarıqlarının artırılması üçün hansı işlər görülür və ya görüləcək? Ümumiyyətlə qeyd edeyim ki, əvvəlki illərdə icma layihəsi çərçivəsində tərbiyəçi müəllimlər üçün İKT təlimləri keçirilmişdir. Hər il davamlı olaraq bunlar keçirilir və hazır növbəti ildə də artıq keçirilməsi planlaşdırılır İKT təlimlərinin. Niyə İKT təlimləri keçirilməlidir? Çünki bildiyimiz kimi hal-hazırda süni intellektin də bizim belə deyək də həyatımıza daxil olması, geniş istifadə olunması bizi də artıq məcbur edir ki, biz də bu yöndə, bu istiqamətlərdə tərbiyəçi müəllimlərimizə müəyyən zəruri mövzularda təlimlər təşkil edir. Bu da bizim gələcək hədəflərimizdəndir. Lakin bizim hal-hazırda fəaliyyətlərimizi rəqəmsal formatda icra etməyə çalışmağımız bir növ belə deyim, müəllimlərdə də bu vərdişlərin formalaşmasına gətirib çıxarır. Amma növbəti tədris ilində bəli, biz artıq geniş miqyasda demək olar ki, bütün rayonları, bütün müəllimləri əhatə etməklə geniş bir formatda İKT təlimlərinin təşkilini planlaşdırırıq. Ümumiyyətlə belə deyim ki, bu İKT ilə bağlı məsələdə bunu qeyd edim ki, bəzən biz gözləyirik ki, özümüz şəxsən, məsələn, mən özümün nümunə vermək istəyirəm, özüm üzərindən ki, bəzən biz gözləyirik ki, hər hansı bir vəziyyət yaransın, biz sonra gedib ona hazırlaşaq. Amma o vəziyyət yaranmamış biz ona hazırlaşmalıyıq. Məsəl üçün, deyək ki, mən özümə bir data analitika və yaxud da kompüter mühəndisi bir proqramlaşdırma işi axtarıramsa, mən gedib işi tapıb sonra ona hazırlaşmıram da. Mən özümü o sahədə hazırlaşdırıram, daha sonradan gedib o sahə ilə bağlı iş axtarıram və yaxud da hər hansı bir imkanlar axtarıram da. Burada məsələ, yəni çox incə bir məsələdir. Yəni işin özəyi budur ki, yəni biz hər hansı bir vəziyyət yaranmamış ona hazırlaşmalıyıq. Özümüzdə o bacarıqları formalaşdırmalıyıq. Gözləməməliyik ki, Orxan bunu desin və yaxud da hər hansı X bir adam desin və yaxud da o şərtlər gəlsin, yaransın, biz sonra gedib ona hazırlaşaq. Yəni o şərtlər yaranmamış, o vəziyyət yaranmamış hazırlaşmalıyıq. Aha. Öz təşəbbüsləri də mütləq rol bəli. oynamalıdır burada. Çünki ən yaxşı məncə inkişaf özünü inkişafdır. Ən güclü inkişaf da deyərdim ki, özünü inkişafdır. Belə. Aha, burada çox yaxşı bir məqam vurğuladınız. Bununla bağlı birazdan daha ətraflı sual verəcəm. Ümumiyyətlə təlim verərkən və yaxud da ki, müəllimləri yetişdirərkən təhsil şagirdlərlə də əlaqəlidir bu. Əvvəlcədən müəyyənləşdirdiyimiz hədəflər var və fərqində olmadan öyrətdiyimiz hissələr var. Məsəl üçün siz bunu əvvəlcə hədəf olaraq qoymusunuz öyrətmək. Belə baxıram ki, artıq fərqinə varmadan kənarda müəllimlər avtomatik olaraq artıq öz bacarıqlarını inkişaf etdirirlər. Çünki artıq hər şey rəqəmsal formada onlara göndərilir. Siz başa düşdünüzsə. Digər sualım valideynlərin icmaya cəlb olmasına bağlıdır. Valideynlərin rolu nədir? Ümumiyyətlə necə cəlb olunur? Valideynlər orada nə iş görürlər? Belə daha sadə bir formada sualı versək, bizə bu barədə məlumat verin zəhmət olmasa. Bu çox əla sualdır. Niyə? Çünki bizim ümumiyyətlə layihənin əsas konseptində qeyd olunub valideyn əməkdaşlığı, valideynlərin təhsil prosesinə, tədris prosesinə xüsusən də aktiv cəlb olunması layihənin əsas məqsədlərindən biridir. Deməli, valideynlər ümumiyyətlə əsasən bizim tərbiyəçi müəllimlərin vasitəsilə cəlb olunur. Valideyn ümumiyyətlə övladının dərsində iştirak edir. Bizdə növbəli bir valideynlik sistemi var adətən. Valideynlərə bildirilir, onlar növbəli şəkildə dərslərdə iştirak edirlər və müəllimə dəstək olurlar. Bu bir növ məktəbə qədər təhsil müəssisəsi, yəni bağçalarda tərbiyəçi müəllim və dayə belə deyim sisteminə oxşar bir şeydir. Burada artıq o dayə deməyə, yəni müəllimə dəstək olan, kömək edən valideyndir. Valideyn bu prosesdə iştirak edəndə həm məktəbə qədər təhsillə bağlı bilikləri formalaşır ki, ümumiyyətlə uşaqla necə davranmalıdır, uşaq nəyi bilməlidir, nəyi öyrənməlidir və s. Həmçinin də valideynlər gələcəkdə icmada müəllim kimi də çalışa bilirlər.
Bizim Aha. layihənin belə bir üstünlüyü var ki, bizim icmada aktiv iştirak edən, dərslərdə mütəmadi olaraq müəllimə dəstək olan valideynlərimiz gələcəkdə artıq icma müəllimi kimi. Məsəl üçün mən deyə bilərəm ki, bizim hal-hazırda o 1046 müəllim ki, əvvəldə qeyd eləmişdim, onların içində bir 100 nəfərə yaxın, daha dəqiq desəm 97 nəfəri var. Bizim sırf icmanın valideynləridir ki, onlar vaxtilə övladları icmada tədris alıb, dərslərə qatılıb, valideyn kimi onlar çox aktiv iştirak ediblər və artıq özləri, həmin o valideynlər özləri artıq müəllim kimi fəaliyyət göstərirlər, tərbiyəçi müəllim kimi. Yəni layihənin bir üstünlüyü də budur. Digər tərəfdən bu həm də ölkədə işsizliyin də azalmağına böyük dəstək olur ki, layihə qeyd etdiyim kimi sosial-iqtisadi inkişaf planına da bir töhfəsi odur ki, ölkədə işsizliyin azalmasında belə deyim də dövlət proqramına, dövlət məqsədlərinə də xidmət etmiş olur. Əla. Mən bu layihənin bu tərəflərini çox bəyəndim əslində. Xüsusən də valideynlərin bilinçləndirilməsi, onların təhsil haqqında, uşaq inkişaf haqqında məlumatlı olması, bu nüanslar çox önəmlidir. Orxan bəy, siz dediniz ki, layihənin bir çox rayonlarımızda artıq fəaliyyət göstərir və gələcəkdə də miqyası daha çox artırılacaq. Burada belə bir sual vermək istəyirəm. Olubmu ki, siz fərqli rayonlarda, fərqli kəndlərdə belə həmin yerin tələblərinə uyğun olaraq müəyyən dəyişikliklər eləmək məcburiyyətinə qalmısınız. Adaptasiya eləmək üçün müəyyən rayona. Yoxsa bu olduğu kimi, bu belə layihə olduğu kimi hər yerdə eyni qaydada tətbiq olunub? Əslində demək olar ki, biz maksimum dərəcədə çalışmışıq ki, konseptdən çıxmayaq qırağa. Məktəbə qədər təhsilin belə deyim də o konseptlərindən kənara çıxmayaq. Sadəcə bəzi problemlər ola bilib yaransın. Qısa müddətdə olub, zaten müəyyən müddətdən sonra onlar həll olunur. Məsəl üçün, bu bəzi rayonlarımızda xanımların işləməyi ilə bağlı ola bilsin, bəzən narazılıqlar yaşamışıq, amma bu problemlər də zamanla həll olunur yəni. Ona görə hal-hazırda yəni o qeyd etdiyiniz məsələ ilə bağlı hər hansı ciddi bir problem görmürük. Yəni yaşamamışıq. Olub, qısa müddətdə olub. Bəs inklüzivlik nə dərəcədə nəzərə alınıb bu layihənin tətbiqində, keçirilməsində? Ümumiyyətlə qeyd edeyim ki, inklüzivlik bizdə o qədər də nəzərə alınmır. Çünki bununla bağlı bilirsiniz ki, ümumiyyətlə ölkədə yox, ümumiyyətlə dünyada da bununla bağlı çox böyük işlər görülməyə çalışılır, başlanılır. Bu xüsusən də mütəxəssis çatışmazlığından bağlıdır ki, bizim belə deyək də əsas məqsədimiz ilk öncə o uşaqları erkən təhsilə cəlb etməkdir. Zaten amma zamanla biz hər hansı rastlaşdığımız bir problem olanda, belə deyək, bizim tərbiyəçi müəllimlərin öz belə deyim, öhdəliyindən və yaxud da bacarıqlarından kənara çıxanda bu belə deyim ehtiyaclar, biz onu artıq mütəxəssislərə yönləndiririk. Ki bununla bağlı artıq aidiyyatı üzrə mütəxəssislə valideyn görüşsün və yaxud da ondan məsləhət alsın və s. yəni. Adətən bunu məktəblərdə də fəaliyyət göstərən psixoloqlara da yönləndiririk və yaxud da həmin o rayonda, ərazidə yaşayan və yaxud da həmin o ərazidə fəaliyyət göstərən digər dövlət və ya özəl müəssisələrdə fəaliyyət göstərən mütəxəssislər də olur ki, bəli, onlar da hətta mən qeyd edeyim ki, yəni indiyə qədər əksər hallarda o xüsusən də özəl müəssisələrdə fəaliyyət göstərən əməkdaşlar var ki, təşəkkür edirəm buradan da onlara ki, onlar hər hansı bir mənfəət gözləmədən təmənnasız icma mərkəzlərində təhsil alan uşaqlara, xüsusən də inklüzivliklə bağlı hər hansı bir məsələ yaranda hər hansı təmənnasız dəstək olurlar. Buna görə xüsusi təşəkkür edirəm, amma bununla bağlı da xüsusi tədbirləri növbəti illərdə davam etdirmək istəyirik yəni. Orxan bəy, bəs bu icma əsaslı məktəbəqədər təhsil müəssisələrinin işinin icrasında belə deyək, davam etməsində valideynlərdən başqa kimlərin rolu var? Müəllimləri bildik, valideynləri bildik. Çünki bu icma deyirik. İcmanın başqa hansı nümayəndələrinin dəstəyi var bura? Təşəkkür edirəm suala görə. Ümumiyyətlə qeyd edeyim ki, təhsil prosesində əsasən 3 iştirakçı olur da. O təhsilin təşkil olunmasını təşkil edən insanlar, yəni bir növ inzibati insanlar, inzibati işçilər, pedaqoji işçilər və valideynlər. Biz bunun ikisindən də bağlı danışdıq. Həm pedaqoji, həm digər valideynlərlə bağlı. Amma əsas o iştirakçılardan biri də bizim regional təhsil idarələri, regional təhsil idarələrlə yanaşı eyni onların
tabeliyində fəaliyyət göstərən rayon təhsil sektorları və məktəb rəhbərləri, yəni məktəb direktorlarıdır, ümumi təhsil və ya təhsil müəssisələrinin rəhbər şəxsləridir ki, onlar da həqiqətən bu işin icra olunmağına çox böyük dəstək olurlar. Xüsusən də mən qeyd edərdim ki, məktəb direktorlarının icma layihəsinin icra olunmağında çox əvəzsiz dəstəkləri var. Məsəl üçün, biz bu dəstəyi ola bilər 3 il, 4 il, 5 il bundan qabaq hiss eləmirdiksə, çox cüzi hiss eləyirdiksə, qismən hiss eləyirdiksə, hal-hazırda böyük nisbətdə deyərdim ki, məktəb direktorlarının bu işə belə deyim də böyük dəstəyi var. Əslində bu dəstəyin olunmağı da bir faydası var. Ümumiyyətlə mən belə deyirəm məsələyə həmişə deyirəm, strateji düşünən, uzaq düşünən, gələcəyi düşünən məktəb rəhbərlərimiz və ya təhsilin inzibati işçiləri məktəbəqədər təhsilə dəstək olmağına və həm gələcəkdəki o təhsil nailiyyətlərini, uğurlarını da sığortalamış olurlar. Məsəl üçün, bir nümunə ilə belə fikrimi izah eləmək istəyirəm ki, təsəvvür edək ki, mən məktəb direktoruyam, məktəb müdiriyəm və ya məktəb rəhbəriyəm. Mən öz məktəbimdə erkən yaşlı uşaqları 3-4 yaşından icma mərkəzinə cəlb olunmasına dəstək oluram. Həmin uşaqlar bir müddətdən sonra artıq məktəb hazırlıq qruplarına cəlb olunurlar, növbəti illərdə ibtidai siniflərə və s. Və bu o deməkdir ki, mən bir məktəb direktoru olaraq artıq məktəbimin gələcək uğurunu indidən bünövrəsini qoymuş oluram. Çünki o uşağı mən götürürəm 3-4 yaşından, onu erkən yaşından inkişaf elətdirirəm, məktəbə hazırlığına nəzarət edirəm. Daha sonra onlar 1-ci sinifə gəlirlər. Və bildiyimiz kimi bizdə də hər il artıq 4-6-cı siniflər arasında monitorinqlər olur və təsəvvür edin ki, mən bir məktəb direktoru olaraq mənim məktəbim 4-6-cı siniflər arasında monitorinqlərdə yüksək nəticə tutursa, bu həm məktəbin, həm mənim, həm də bütün kollektivin uğuru olur. Yəni belə deyək, mən məktəbəqədər təhsili dəstəkləməklə həm də gələcək uğurların bünövrəsini qoymuş oluram. Mən məsələyə yəni belə yanaşıram. Aydındır. Layihənin meneceri kimi, yəni uzun müddətlik bu layihənin içindəsiz. Bu rol sizə nə öyrətdi? Nələri öyrəndiniz buradan? Əla. Bu çox maraqlı və çox məsuliyyətli bir sual oldu. Ümumiyyətlə qeyd edim ki, təhsilin bir çox səviyyələrində, pillələrində belə deyək, həm çalışmışam, həm maraqlanmışam. Məktəbəqədər təhsil sahəsi demək olar ki, onların içində artıq ən sonuncu belə deyək də çalışdım. Məsələn, ali təhsildən tutmuş, tam aşağı orta məktəb, ibtidai sinif və hal-hazırda artıq 4 ilə yaxındır ki, mən məktəbəqədər sahədə çalışıram. Yəni mənim burada gördüyüm odur ki, biz məsəl üçün yuxarı təhsil pilləsi və ya təhsil səviyyə, digər təhsil səviyyələrində nəyisə düzəltmək istəyirik, amma əslində hər şeyin kökü buradan başlayır. Çünki bu John Heckman öz belə deyim, Amerikalı bir finansistdir. O məktəbəqədər təhsil sahəsində bir araşdırma aparıb və qeyd edir ki, ümumiyyətlə məktəbəqədər erkən yaş elə bir yeganə bir sahədir ki, siz ora məsəl üçün $1 yatırım edirsinizsə, bunu gələcəkdə 7-13 dollar arasında geri dönüş edir sizə. Düzdür, biz deyirik ki, bu bizə faydalıdır, amma məktəbəqədər təhsildə məsəl üçün biz qısa müddətli nəticələri görə bilmirik. Bu elə bir sahədir ki, bunun nəticələrini biz ən yaxşı halda 10, 15 və ya 20 ildən sonra görə bilirik. Çünki o uşağın inkişaf etməyi, onun ibtidai sinifdə iştirakı, digər təhsil pillələrində və gələcəkdə bunu analiz edə bilirik ki, həqiqətən də biz vaxtilə erkən təhsili almış bir uşağın artıq 15 yaşından sonra, 20 yaşından sonra həyatda hansı mövqeyə malik olub, hansı sahədə özünü göstərib, hansı uğurları qazanıb, bunu yalnız 15-20 ildən sonra görə bilirik. Amma məktəbəqədər sahənin mən deyərdim ki, yəni mənə qazandırdığı odur ki, biz bu sahəyə, yəni həqiqətən sözün əsl mənasında çox ciddi diqqət etməliyik. Burada həm nəinki təhsil idarəçiləri, eyni zamanda həm valideynlər, həm pedaqoji işçilər olsun, müəllimlərimiz olsun, hər kəs bir-birini dəstəkləməlidir. Yəni bu belə deyərdim də, bunun uğuru varsa bu hamımızın uğurudur. Yalnız təhsil idarəçisinin və yaxud da müəllimin, valideynin uğuru deyil. Eyni zamanda əgər hər hansı bir uğursuzluq varsa, bu yenə də hamımızın uğursuzluğudur. Bu yalnız təhsil idarəçisinin, valideynin və ya məktəbin, müəllimin uğursuzluğu deyil yəni. Ortada bir uğur varsa, hamımız ortağıqsa, uğursuzluq varsa yenə də hamımız ortaq orada. Ona görə düşünürəm ki, məktəbəqədər təhsilə daha çox önəm verməliyik. Tamamilə qatılıram sizə. Burada siz əməkdaşlığın önəmini vurğulamış olursunuz dolayısıyla da. Bəli.
bizim bayaq da müzakirə elədiyimiz Hı. kimi hamımız bu ölkənin bir torpağı, Bəli. uşağına, xalqına xidmət edirik. Bunu yadımızda saxlasaq daha yaxşı olar. Belə bir sualım var, son sualımdır. Bu layihənin gələcəyindən nə gözləyə bilərik? Həm əhatəsinin genişlənməsi baxımından, həm idarəsi tərəfindən baxsaq. Hər tərəfli ümumiyyətlə nə gözləyirik bu layihənin gələcəyindən? Təşəkkür edirəm, sualına görə. Ümumiyyətlə qeyd edeyim ki, ölkədən cənab prezidentin sərəncamının əsasında 2022-30 sosial-iqtisadi inkişaf planına görə məktəbəqədər təhsildə əhatəlinin artırılması da ölkədə dediyimdə prioritet hədəflərdən biridir və buna əsaslanaraq da layihənin davamlılığı planlaşdırılır. Layihə davam edəcəkdir. Lakin daha geniş müstəvidə, daha doğrusu məktəb sayısı olsun, layihənin əhatəliliyi olsun, daha çox uşağın erkən təhsilə cəlb olunmağı baxımından layihənin daha geniş miqyasda fəaliyyəti planlaşdırılır növbəti illərdə. Əla. Orxan bəy, son olaraq bizi izləyənlərə, bizim icmamıza, belə deyək, valideynlərə, müəllimlərə, direktorlara, ümumiyyətlə hər kəsə hansısa bir mesajınız varmı? Demək istədiyiniz bir sözünüz varmı? Varsa buyurun. Bəli, əlbəttə ki, sözüm olacaq. Mən ilk öncə bütün bu prosesin iştirakçılarına, xüsusən bizim tərbiyəçi müəllimlərimizə, bizim təlimçilərimizə, valideynlərə xüsusən də təşəkkür edirəm. Həmçinin eyni zamanda bizim təhsil idarəçilərinə, bizim regional təhsil idarələri olsun, rayon sektor idarələri, təhsil sektorları olsun, məktəb direktorlarımız olsun ki, mən onların hər birinə xüsusən təşəkkür edirəm ki, onlar bu prosesin icrasında həqiqətən də çox böyük əmək sərf edirlər, çox böyük dəstək olurlar bizə. Çünki onların dəstəyi ilə biz bu gün hal-hazırda daha geniş, belə deyim, miqyasda, daha böyük uşaq sayına gəlib çata bilmişik. Çünki bu təkcə bir nəfərin, iki nəfərin, üç nəfərin və yaxud da üç tərəfin, iki tərəfin, bir tərəfin uğuru deyil. Yəni bu hamımızın uğurudur ki, icma əsaslı məktəbəqədər təhsil layihəsi bu gün ölkədə çox geniş miqyasda tətbiq olunan bir layihədir, özünü doğrultmuş bir layihədir və biz məsəl üçün illərlə hesablasaq hər il belə deyək də bir 10.000, 15.000, 12.000 hər il getdikcə sayımız artır və çox ən aşağı deyərdim ki 20%, ən yuxarı 40-45% artımla hər il layihənin əhatə dairəsi genişlənir və bu da çox böyük uşaq sayı deməkdir. Bu nəticələrin, bu uğurun alınmağı da həqiqətən də bu bütün iştirakçıların, qeyd etdiyim kimi regional təhsil idarələri olsun, rayon təhsil sektorları, məktəb direktorlarımız olsun, valideynlərimiz, tərbiyəçi müəllimlərimiz olsun, bu hər kəsin uğurudur yəni. Və orada hər hansı bir problem yaranırsa da bu yenə də bizim problemimizdir, hamımızın problemidir və hər birinə həqiqətən də çox dərin təşəkkürümü bildirirəm və sonda mesajım bu ola bilər ki, məktəbəqədər təhsil həqiqətən də çox böyük rol oynayır uşaqların gələcək inkişafında, onların gələcək təhsil uğurlarında, ondan sonra onların gələcəkdə bir nümunəvi vətəndaş kimi yetişməyində həqiqətən də erkən təhsil çox böyük rol oynayır. Ona görə mən hər kəsi bir daha bu prosesin uğurla davam etdirilməyi üçün dəstək olmağını xahiş edirəm və inanıram ki, hər kəs, hər bir vətəndaşımız, hər bir əməkdaşımız bir nəfər kimi bu prosesin icrasında dəstəyini əsirgəməyəcək. Sizə də təşəkkür edirəm ki, bu qədər belə məsuliyyətli və vacib bir mövzunun müzakirəsi üçün məni dəvət etmisiniz. Orxan bəy, təşəkkür edirəm. Çox sağ olun. Sağ olun. Sualları cavabladığınız üçün, vaxt ayırıb gəldiyinizə görə və mesajınıza görə. Təşəkkür edirəm. Mən təşəkkür edirəm. Sağ olun.